Bakı şəhər baş polis idarəsinə yeni rəis təyin edilib. Bununla bağlı Daxili İşlər Naziri general polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmri əsasən polis polkovniki Əkbər İsmayilov Bakı şəhər baş polis idarəsinin rəisi təyin olunub. Əkbər İsmayilov buna qədər Gəncə şəhər baş polis idarəsinin rəisi olub. O bundan əvvəl Bakının Xətai rayon polis idarəsinin və Sumqayıt şəhər polis idarəsinin rəisi vəzifələrində çalışıb. Əkbər İsmayilov peşəkar polis zabiti kimi tanınır. İşlədiyi rayon və şəhərlərdə cinayətçiliklə mübarizədə uğurlar qazanıb məsələn 2020-ci ilin 9 ay ərzində Gəncədə baş vermiş 503 cinayətdən 478-i yəni 88,2 faiz açılıb ağır və xüsusilə ağır cinayətlərin açılma faizi 89-dur şəxsətəlehinə cinayətlərin isə 97,5 faiz açılıb bu ilin 9 ay ərzində Gəncə şəhərində 34 kq 743 qram narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb